Ölkənin ən təhlükəli cinayətkar dəstəsi və təhlükəsizlik xidmətinin iriçaplı əməliyyatı haqda hazırladığım materialın ikinci hissəsi. Onlar hələ 8 avqust 94-cü ildə Hacı Qabul rayon hərbi komissarının köməkçisi Yaşar Mirzəyevin köməyi ilə İraq dövlətinin Bakıdakı səfirliyi qarşısında İlqar Əsədov adlı şəxsi silahlı baskın edib, onun 40.000 ABŞ dolları məbləğində pulunu ələ keçirmişdilər. 1994-cü il dekabrın 13-cü tarixində də Çeçenlər Binəqədi rayon polis şöbəsinin əməkdaşı mayor Ədalət Əsədullayevin iştirakı ilə Abşeron rayonunun Mehdabad qəsəbəsində yaşayan Binəli Allahyarovun evinə silahlı baskın edərək, ev sahibinə ağır dərəcəli bədən xəsarətləri yetirməklə ailə üzvlərini döyüb evdən xeyli miqdarda qızıl zinət və digər əşyaları ələ keçirib öz aralarında bölüşmüşdülər. Sonradan ev sahibi Binəli aldığı xəsarətdən dünyasını dəyişmişdi. 95-ci ilin 6 yanvar tarixində cinayətkar dəstə yenə də Yaşar Mirzəyevin planı ilə Bakı şəhəri 3-cü mikrorayon ərazisində yerləşən evlərin birinə gələrək evin girəcəyindəcə silahlı baskın etməklə Mehman Əmirov və Cəmil Kərmov adlı şəxslərə Rusiyadan göndərilən 100.000 ABŞ dolları məbləğində pul ələ keçirmiş, onu da öz aralarında bölüşdürmüşdülər. Ən nəhayət, həmin il may ayının 26-sında banda üzvləri cinayətkar fəaliyyətlərini davam etdirərək Bakı şəhəri Bakıxanlıq qəsəbəsi Sabunçu rayon polis idarəsinin mühafizə şöbəsinin polis əməkdaşı Həsən Kazımova silahlı baskın etmiş, TT markalı tapanca ilə onu yaralamışdılar. Xeyli vaxt keçsə də bu cinayətlərin heç birinin iznə düşmək mümkün olmayıb. Xidməti işinə görə özü cinayətkarlara qarşı mübarizə aparmalı olan və Çinində dövlətin paqonunu gəzdirən Hacı Məmmədov kimlərin cinayətkar meyilli şəxslərlə birgə cinayət birliyinə girmələri həmin cinayətlərin açılma ehtimallarını xeyli çətinləşdirirdi. Buna görə də törədilən cinayətlərdən zərər çəkən insanların qohumlarının ümidləri eləcə ümid olaraq qalırdı. Adamlar inana bilməzdilər ki, özlərinə, əmlaklarına, hüquq və azadlıqlarına qəsd olarkən dərhal köməyə çağırdıq dövlətin əsas güc nazirliyinin birində işləyən Hacı Məmmədov və ya onun digər həmfikirlərinin özləri onların yaxınlarını uğurluyur və qətlə yetirirlər. Hacı Məmmədov cinayətkar dəstəsini Çeçenlərin və yerli quldurların cinayətkar qruplaşması ilə birləşdirib vahid cinayətkar cəbhədə iştirak etmək fikrinə düşür. Bu təkliflə onlarla cinayət əlaqəsinə girir. Dəstənin üzvləri Hacı Məmmədovun təklifini məmnuniyyətlə qəbul edirlər. Hacı Məmmədovun bu təklifi onlara heç də qəribə görünmürdü. Ona görə ki, Çeçenlər onsuz da mənsub olduqları Rusiya dövlətində də narahat insanlar idilər. Azərbaycana gələn cinayətkar dəstə üzvləri pənah gətirdikləri dövlətdə zəhmətlə məşğul olub yaşamaq əvəzinə asan pul qazanmaq yolunu yalnız bir şeydə, silahlı basqınlar edib özgə əmlakını ələ keçirməkdə görürdülər. Artıq onların sabit cinayətkar təşkilatı yaranırdı, arxaları möhkəmlənirdi. Texniki və təşkilati cəhətdən də güclənən cinayətkar birlik silah-sursatla, nəqliyyatla, rabitə ilə təmin edilir və onlar üçün gizli görüş yerləri yaranırdı. Bu, cinayətkar birliyin tərkibinə təkcə sıravi üzvlər deyil, hüquq mühafizə orqanlarının əməkdaşları da daxil idi. Bununla da həmin birlik Hacı Məmmədovun rəhbərliyi altında böyük ictimai təhlükəli cinayətkar bir təşkilata çevrilirdi. Lakin cinayətkar birliyi yaratmaqda Hacı kifayətlənmədi. Gələcəkdə daha nüfuzlu, hörmətli və yüksək rütbəli adamların cəlb edilməsini istəyirdi. Hər şeyi qabaqcadan yüz ölçüb, biçib bu qənaətə gəlmişdi ki, törədəcəkləri cinayətlər səs-küylü də ola bilər. Belə yerdə qabaqlayıcı tədbirlər görmək üçün yüksək rütbəli şəxslərin məlumatlarına, yardımlarına ehtiyac yarana bilər ki, onlardan da istifadə etmək lazımdır. Az sonra Hacı Məmmədov bu istəyinə də nail olur. 95-ci ilin yayında Ukrayna Respublikasının Donetsk şəhərində Müstəqil Dövlətlər Birliyi xətti ilə cinayət axtarış orqanlarının əmlak cinayətlərinə qarşı mübarizə ilə əlaqədar tədbir keçirilirdi. Daxili İşlər Nazirliyini bu tədbirdə həmin nazirliyin əmlak cinayətlərinə qarşı mübarizə idarəsinin şöbə rəisi Kamil Sədrəddinov və həmin şöbənin baş əməliyyat müvəkkili Hacı Məmmədov özü təmsil edirdi. Ezamiyyət vaxtı onlar tədbirlərdə birgə iştirak edirdilər. Birlikdə şəhərin görməli yerlərini gəzib bir yerdə yeyib içir və həmçinin birgədə istirahat edirdilər. Artıq onların bir-birləri ilə müxtəlif mövzularda söhbətləri olurdu. Sahibkar polis hər vasitə ilə çalışırdı ki, rəislə törədəcəyi cinayətlərlə bağlı söhbətlər aparsın, bununla da onun daxili aləmindən xəbər bilsin. Belə də olur. Onların eyni əqidənin sahibi olması çox çəkmir. Hacı daha rəisi ilə İşçi kimi deyil, açıq-açığına bir cinayətkar yolun yolçusu kimi, öz bərabəri kimi davranaraq qəlbindəki niyyətləri reallığa çevirməyə başlayır. Beləliklə, Hacı Məmmədovun rəisinin rəhbərliyi etdiyi cinayətkar birliyə cəlb etməyə nail olur. Ona imkanlı adamları və ya onların yaxın qohumlarını uğurlayıb, gizlin saxlanıc yerlərində saxlayıb, onlardan küllü məbərdə pul aldıqdan sonra buraxmaqla yaxşıca qazanc əldə etmək fikrini təklif edir.
Xatircəmlik üçün bildirir ki, işi görənlər tamamilə başqa insanlar olacaq. Onların adı heç bir yerdə çəkilməyəcək və heç kimsə də şübhələnməyəcək. Bir neçə gündən sonra sahibkar polis sevinəcək, peşəkar mobil dəstənin hazır olmasını Sədrəddinova söyləyir və fəaliyyətə başlamaq üçün onun göstərişini gözləyir. Kim küllü məbləğdə pul qazanmaq istəyirsə, onun dəstəsinə üzv ola bilərdi. Kamil Sədrəddinov küllü məbləğdə pula sahib olmaq ifadəsini çoxdan gözləyirmiş kimi bu hərəkətlərin nə ilə nəticələnəcəyi ilə maraqlanmadan dərhal razılığını bildirir. Üstəlik, Hacı Məmmədovun işini yüngülləşdirmək məqsədi ilə adam oğurluğuna başlayanda birinci namizədi onun özünün verəcəyini bildirir. Hacı Məmmədov artıq 4 aya yaxın idi ki, nazirliyin işçisi hesab olunurdu. Öz xidməti işi üçün o qədər çalışmasa da yaratdığı cinayətkar birliyi tam formalaşdırmışdı. Burada əhəmiyyətli fiqurlardan biri onun qeyri-rəsmi arvadı Nailə Quliyeva idi. Bandanın bir hissəsi hələ 94-cü ildə Hüseyn Abdulvahabovun başçılığı ilə bir neçə cinayət törətmişlər. Bilavasitə Hacının rəhbərliyi etdiyi 19 sentyabr 95-ci il tarixdəki birinci adam oğurluğuna kimi olan dövrdə həmin cinayətkar birlikdə şəxsiyyətləri məlum olan 13 nəfər var idi. Onların ən fəalları Hacı Məmmədov, qeyri-rəsmi yaşadığı arvadı Nailə Quliyeva, polis əməkdaşları Elqar Rəhimov, Ədalət Əsədullayev, polis polkovniki Kamil Sədrəddinov, milliyyətçi keçən olan Musad Dabuyev, Aslanbek Çintamirov, Hüseyin və Sidik Abdulvahabov qardaşları və qeyriləri idi. Digərləri isə 96-cı-2004-cü illər arasında cinayətkar birliyə cəlb olunmuşlar. Cinayətkar birliyin daimi üzvlərinin isə hər birinin vəzifələri vardı. Hacı Məmmədov onların arasında vəzifə bölgüsü aparmışdı. Kamil Sədrəddinovun məqsədi imkanlı adamlar barədə sifarişlər verməklə yanaşı əsasən Hacı Məmmədovun cinayətkar fəaliyyətlə məşğul olması üçün sərbəst şərait yaratmaq idi. O, cinayətkar dəstə tərəfindən törədilən cinayətlərlə əlaqədar yerli polis şöbələrində əməliyyat axtarış xətti ilə görülən işlərin məlumatını toplayıb Hacı Məmmədova vermək və dara düşdükdə səlahiyyətlərindən istifadə edib ona arxa dayaq durmaq idi. Şirxan Albiyev, Hüseyin Abdulvahabov və sonradan cinayətkar birliyə cəlb edən Elçin Əliyev isə imkanlı adamlar axtarışı ilə məşğul olurdular. Əmsoğlu Fərhad Məmmədbəyovun və sonrakı il cinayətkar birliyə cəlb olunan Nizami Abdullayevin vəzifəsi oğurlanan adamların qohumları ilə əlaqəyə girmək, tələb olunacaq məbləğlər barədə danışıqlar aparmaq, pulu verdikdə həmin pulları almaq və bilavasitə adam oğurluqlarında iştirak etmək idi. Dəstənin arasında önəmli fiqur olan Nailə Quliyeva şəxsi yaşadığı evinə uğurlanan şəxslərin saxlanması üçün bunker kimi istifadəyə verməklə yanaşı, həm də makiyaj etmək kimi işləri də yerinə yetirirdi. Qarabulaq İstirahət Mərkəzinin ərazisində qətlə yetirilənlər üçün şalalar qazmaq, meyitləri basdırmaq, həmçün orada olan təsərrüfatı idarə etmək, ailəsinə sürücü kimi xidmət etmək Yagir Məmmədov və Rövşən Ağayevin vəzifəsi idi. 1995-ci ilin may ayından sentyabr ayının ortalarına kimi Hacı Məmmədov cinayətkar birliyi fəaliyyətində adam oğurluğu ilə bağlı hazırlıq işlərini tam başa çatdırır və həmin ayın ikinci yarısından isə planlaşdırdığı cinayət əməllərinin aktiv icrasına başlayır. Hacı Məmmədov, Kamil Sədrəddinova dəstə üzvlərinin hər hansı tapşırığın öhdəsindən gəlməsi üçün nəqliyyat və rabitə vasitələrinin də əldə olunmasını söyləyir. Kifayət qədər müxtəlif növdə silahları, döyüş sursatı, lazımi sayda qandallar, maskalar, gizli saxlanc yerləri isə artıq hazır idi. Oğurlanacaq adamları saxlamaq, onların mühafizəsini təşkil edəcək və yeməyini hazırlayacaq adamları, hətta lazım gələrsə cinayətlərin izni itirmək məqsədi ilə qətlə yetirəcəkləri adamların meyitlərini basdıracaqları əraziləri də dəqiqləşdirirlər. Dəstə üzvlərini hərəkətə gətirmək vaxtı artıq yetişib. Təkcə imkanlı adamları axtarıb tapmaq, onların dairəsini dəqiqləşdirmək, iş və yaşayış yerlərini hərəkət marşrutlarını müəyyənləşdirmək qalıb. Kamil Sədrəddinov cinayətkar birliyin fəaliyyətə başlaması üçün Hacının yaxşı işləməsini, qısa müddətdə çoxsaylı məsələləri həll etməsi barədə gördüyü işləri yüksək qiymətləndirir və ondan razı qaldığını bildirir. Hələ Danis şəhərində olarkən Kamil Sədrəddinov bildirmişdi ki, imkanlı adamları oğurlamağa başlayanda birinci navodkanı məhz özü ona verəcək. Elə də olur. Kamil Sədrəddinov bildirir ki, o bir nəfər imkanlı şəxs tanıyır, həmin şəxsin çoxlu pulu var və onu oğurlamaqla qohumlarından nə qədər istəsələr, o qədər də pul almaq mümkün olacaq.